Bismillahirrahmanirrahim. Dersu tefsir. 30. ayet. Bekara suresi. Ve iz gâle. O zaman ki gâle dedi Rabbuke. Sen Rabbin. Lil melâiketi. Melekler için. Yani meleklere. Buyurdu ki Allah tebareke ve teala. İnni heygeten men câilun. Karar verenem. Yaradanam. Câilin ki den bana sebebi. Karar verme bir de şey yaratmak. Karar veririm fil arzı yerde halife, halifeten, bir halife karar veririm yeryüzünde. Galu, melekler cevap verdiler, dediler. Etec'alu, sual sundu, sual edatıdır. Tec'alu, karar verirsem. Etec'alu, ce'ale sözündendi. Karar verirsem mi, fiha, orada yerde, ha gaydır arza yere. Men o kesi ki yufsidu fesat duradır. Döreder fiha orada ve yasfiku ve tökür eddimâe kanları ve nahnu vav haliyedir böyle hal vavidir bu bir halda ki nahva yani bir halda ki biz nusabbihu tesbih edirik bi lale şekil hamdik seni hamd etmekle bahem tesbih edirik subhanallah deyirik elhamdülillah diye diye ve nugaddisu leke ve mukaddes edirik leke senin için. Yani pak edirik yer kürürü, sen yer üzüvü o keslerden ki sana günah edir. Yani onlar yerinde oturmuş o biz günahkarların. Neyin sen onları? Müqaddis olak. Başlayırıq senin için. Bayağı seni müqaddis bilirik. Qala. Allah cevap verir. İnni həqiqətən mən ə'ləmu bilirəm ma hər şeyi ki bilirəm ma o şeyleri ki la tə'ləmun bilmirsiniz siz. Yani Allah tebaraka ve teala müeyyen meslehetlere göre insanı yarattı ve o insanın belinde Adem aleyhisselamın belinde Ahl-i Beyt aleyhisselamı yarattı yani nurun yarattı bu dünyada fesat olacak ya olmayacak bunun hamısının öz hikmetleri var imtihan olacak bu dünyada kâle inni a'lemu mâ lâ ta'lemûn ben bilmem sizin bilmediklerimizi ve alleme ve öğretti Allah Adem'e Adam Peygamber'e el-esma'e adları. Alleme ki de mehful talep edilir. Birinci Adem'dir, ikinci mehful esma'dır. Öğretti kime Adem'e neyi adları? Kullaha hamısını öğretti. Bütün adları, bütün varlıkları. Varlıkların adlarını öğretti. Dağların adları, hadislerde var. Yani deryaların adları, bütün hayvanların, nabatların, yani bitkilerin adlarını öğretti. Hamısını, kullaha hamısını öğretti. Sümme sonra arada təqdim etdi hum o adları aləl mələikəti mələklərə fəqalə və dedi ənbi'u xəbər verin ni mənə bi əsmai ha ulai bunların adlarına və yaxud bu adlara mənə xəbər verin ənbi'u nəbə sözündəndir nəbi də ondan yəni xəbərdar edin məni bunların adlarına Yasmay havlayı, bunların adlarını bayaq bu adlara. İn kuntum sadiqin, əgər düz danışansınızsa, əgər siz xilafətə daha haqsız adamdan xəbərliyim mənə. Bəs burada elm, xilafət, ayət məsli ki, xəlifə alim olmalıdır. Elmsiz xəlifə olmaz. Qalı subhanəkə, dedilər mələklər, subhanəkə. Subhanə məfulun mutləqdir, feyli həsf olub, silinib feyli, izafə olub kafa zəmirə. Yani Subhaneke yani seni pak ve münezzeh bilirik, tesbih edirik seni. Bir tesbih etmekle, böyük bir tesbihle. Dediler melekler, galu, galunun babi, lallerdi, cem şekilcisi. Dediler Subhaneke sen paksan, münezzehsen. La yoktur ilme, elim, hiçbir elim. La'dan sonra hiçbir geleceği, söz geleceği. La'yı nefi cinsidir bu, cinsi nefidir. La ilahe kim? La ilme yoktur hiçbir ilim lana bizde. İlla ma allemtena. Yalnız ma o şey ki allemtena öğretmişsen sen bize. İnneke hakikaten sen entel alim. Sensen alim. Hakikaten sen sensen alim. Ke sen demedi ente de sendi. Tehkid için geldi burada iki defa. Geldi böyle bir ke ile ente. İki defa zemir gelip sen zemiri. Tehkid için. Entel alim.
El-Hakim. İnneke entel alimul hakim. Sen hem alimsin hem de hikmet sahibisin. Yani bütün emellerin düzdür. Dolayısıyla alim olsun, hata ediyorsun. Ama hakim yani hatasız bir alim. Kale ya Adem. Dedi Allah. Ey Adem. Enbi'hum. Haber ile hum o meleklere. Bi esma'ihim. Bunların adlarını danış meleklere. Felemma enbe'ehum. Lemma fe ön koşmadı. Lemma da öyle bir ki zərfliydi. Ön koşma zərfli kimidir. Zərfli oxşar ön koşma. Felemma o zaman ki enbe'ehum haberdar elədi Adem hum onlara, yani meleklere, bir esmahim o adlara, o adları haberdar elədi, danıştığımızın meleklere adları. Qale dedi Allah. Qale yani Allah dedi. Elem egul demedim mi lekum size? Elem egul demedim mi? Lem inkar sündü. Lem indiki zaman başına gelir ve onu inkar edir ve kesmiş aparır. Elem egul demedim mi size lekum? İnni hakikaten ben, inni, inna hakikaten demeydi, yığda ben demeydi. İnni hakikaten ben, a'lemu bilirəm gayb-ı semavati vel arzi, göylərin ve yerin arzi, yani yer gaybini bilirəm, sirrini bilirəm. Ve a'lemu ve bilirəm ma o şey ki tubduna, siz aşkar edirsiniz. Ve ma kuntum taktumun, ve o şey ki gizlədirsiniz. Burada şeytan, iblis heç bir şey demir axı, melekler deyirlər. Melekler sual edir Allah'a. İblis elə susub, içində küfür var. Ve onun etiqadı budur ki, Adem'den üstündür xilafete. Yeryüzünü qayıdıb xilafet eləmək istəyir İblis. İçeridədir. Allah ona göre deyir. Ve mən kundum da kutumun. O şey ki siz gizlədirsiniz. İçerinizde gizlədirsiniz yani. Nəfsinizdə. Ve iz gülnâ lil melaiketi. Ve indi geldi emir meselesi. Ve iz gülnâ. O zaman ki dedik gülnâ. Lil melaiketi meleklere. Usçudu secde edin li Adem. Adem üçün. Yani Adem qibleydi aslında. Ve onun sülbünde elbette nuru var idi. O nuru aslında qibleyə tutmuşdu Allah'tan olar. Secde Allah'tan başkasına haramdır. Secde edin li Adem'e. Adem'e tarafı yani. Secde edin. Fəsəcədu. Hamsi secde ettiler. İlla iblisə. İblisdən başqa, İblis səcdə etmədi yani. Ki onun əsl adı Haris idi, sonra o adlandırıldı İblis. Niyə? Çünki o İblisə min rahmetillah, imam buyurdu. Çünki o Allah'ın rahmetindən məyus oldu. Əba imtina elədi, Əba imtina elədi şeytan İblis. Vastakbar və təkəbürlü etdi, həsədinə görə. Özün böyük bildi. Və kənə minəl kafirin, və idi kafirlərdən. Allah demedi, sara minel kafirin, oldu kafirler. Bir idi, kafir idi evvelden. Çünkü xilafet iddiası idi. Riyaset iddiası vardı onun kalbinde. O iddia kimde varsa, o kafir olur. Ve hadiste var ki, hatta ürəyinizdə fikirləşmir riyaseti. O şey olduğunu ona eləyəsiz. Kana minel kafir, iblis kafirlerden idi. Çünkü yeryüzüne qayıdıb, xilafet etmək istəyirdi, xalife olmaq istəyirdi. Hadiste var Ayyaşidən, Nəqlili kitabından, İmam Sadıq Aleyhisselamdan, sonra Qumini kitabında da var. Təkəbbürlü birinci məsiyyətdir ki, Allah'a üsyan olunur. Və İblis Allah'a dedi, mənim Rəbbim məni səcdə eləməyə əff elə, mən sənə ibadət edirəm. O cür ibadət ki, heç bir müqərrəb, mələk və Peyğəmbər sənə belə ibadət eləməyib. Allah təala buyurdu ki, sənin ibadətində mənim ibadətimə mənim ehtiyacım yoxdur. Mən ibadet eləmək, mən istədiyim kimi olar, sən istədiyin kimi olmaz. Yəni, mən necə istəyirəm, o cür olmalıdır ibadet. Nə ki, sən istədiyin kimi. Çünki sənə ibadetdə ehtiyacım yoxdur. Və qulna ya Adəm, və biz dedik ki, ey Adəm, uskun. O tiket ki, oxuduğuma görə uskun deyiləm. Əslində bu, ya Adəm uskundur. Həmzə ibasilə ortada olanda səs vermir. Və dedik bizə, ey Adəm, uskun, sakin ol, əntəsən və zəvcükə. Və sənin xanımın harada? Əl cənnətə, cənnətdə. Hədisdə var İmam Sadıq ə.səlamdan, o dünyanın cənnətlərindən idi. Orada günəş var idi, ay var idi, ay çıxırdı, günəş çıxırdı yarın.
Eğer ebed cennet olsaydı oradan hiç kimse çıkmazdı. Ve oraya hiç iblis girebilmezdi. Dedi dahil ol cennete. Sakin ol cennette sen ve sen hanımın. Ve kula. Ve yiyin siz ikiniz. Siz ikiniz yiyin minha o cennetten. Ragadan. Yani genişçesine. Nuşuzanı genişçesine yiyin. Ragadan yani genişçesine. Hayfu şi'tuma. Harda, haysu yana harda. Bu zərfliydi bu. Həm məkanı bəzi vaxta bildirir, həm də zamanı. Xeyfu harda şi'tuma istəsəz. Harda istəsəz yiyin. Və yox, nə vaxt istəsəz yiyin. Amma vələ təqrəba, amma yaxınlaşmayın. Hadi əşşəcərətə, bu ağaca. Yaxınlaşmayın bu ağaca. Hədisdə var ki, imamdan buyurur ki, o, Muhammed və Ali Muhammed'in elm ağacı idi. Və o, ağac onlara məxsus idi. Muhammed və Ali Muhammed'e məxsus idi. O başqasına qadağan götürmək. Və bu bütün ağaclardan fərqli idi cənnətdə. Və bu elə bir ağac idi ki, orada həm buğda var idi onun içində, həm üzüm, həm əncir, həm innab var idi. Və başqa meyvələr də var idi. Onun qədər rivayətlər müxtəlifdir. Bir idi üzüm idi, bir idi keçi. Yox, hamısından var idi orada. Bəzi rivayətlər var ki, o kafur ağacıdır əslində. Kafur ağacı. Adı kafurdur. Yiyin deyib bu ağacın ardından nə vaxt istəsiniz, böyle təqrəbə, hadi heç şəcərə. Bu meyvələrdən yiyin, amma bu ağaca yaxınlaşmayın. Fətəkuna, ki olarsınız, əgər yaxınlaşsınız, yəni olarsınız, fətəkuna fay səbəbiyədir bu. Yəni səbəb olar, fa, burada ön qoşma da səbəbi bildirir. Fətəkuna, səbəb olar ki, olarsınız siz ikiniz, əlif burada ikiliyi bildirir, axırıncı əlif, fətəkuna. Minə zaliminə, zalimlərdən olarsınız, yəni özünüzə zülm edərsiniz. Fəəzəlləhuma, azdırdı onların ikisini əş-şeytan. Şeytan onları azdırdı. Aynı o ağacdan yanı. Ağac haqqı. Vəsbəsi ilə azdırdı. Fəxrəcə huma. Çıxartdı onları şeytan. Huma yani Adəm ilə Havvanı. Mimma o şeydən ki kana idilər onlar ikisi fihi orada. Nimətlərin içindən çıxartdılar. Və qulna və dedik. Biz də dedik. Ehbetu enin. Yani kimə dedi enün Adəmə, Havvaya, İlana, bir də İblisə. Enün ba'dukum li ba'zin aduv. Bir-birinizə düşmənsiz. Bəziniz bəzinizə düşmənsiz. İlan düşmən deyil, şeytan da İblis düşmən de bizə. Ehbetu enün yer üzünə qar deyidilərsə dünyanın cənnəti idi amma emmək sözü var burada. Düşün aşağıya yani yer üzünə. Ba'zuhum, ba'zukum, bəziniz bəzinizə düşmən aduv. Və ləkum fil ərvi və sizin üçün yerdə müstəqar qalmaq yeri var, mənzil var, müstəqar yəni mənzil var, yəni yaşamaq üçün yer var. Və məta'un və fayda var ilə xin, ta zamana qədər, müəyyən zamana qədər, ölümə qədər və yaxud qiyamətə qədər.